Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiya ve mursalin Seyyidin Muhammedin ve ala alihi ve ashabihi ecmain ama ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Biz La ilahe illallah'ın şerhlerini okumada devam edirik ve dedik ki La ilahe illallah en azametli kelimedir. Ve lakin o kelime sadece demeyi kim elə fikirləşir ki, demə ilə kifayət edir, düzgün deyil, o kəlməni deyən, o kəlməyə aid şərtlər var. Hansı ki, alimlər qeyd edib. Təbii ki, bu şərtlər ayrıca gəlməyib. 7, 8, 10 gəlməyib. Sadəcə alimlər ümumi dəlillərdən götürüblər. Məsələn, hədislərdən götürüblər, ayələrdən götürüblər, hədislərdən götürüblər və cəm eləyiblər bu 7-ni. Və dedik ki, birinci elmdir, sonra yəkinliyidir, sonra dedi ixlasdır, sonra Şeyx Ubeyd Rahimahullah buyurur ki, dördüncü şərt barədə, sonra gətirir müəllifin sözün, buyurur ki, əşşərtu rabi əs-sıdq. Yəni bu kəlmə deyən elmli deməlidir, yəni bilməlidir mənasını. Yəqin olmalıdır, yəni şək eləməməlidir bu kəlmə demək, bu kəlmə nələri deyir, o şeylərdə şək eləməmək, həmçinin ixlasla demək lazımdır, yəni xalis Allah üçün, qeyrisi üçün yox, yəni çünki tovhid təmizlik istəyir. Tovhidi indi çikilədiblər, belə bir şirk zad qoyublar yana, şirk qoyanda çikilənir elə bil. Tovhid isə təmizdir, təmizlik istəyir. Və sonra buyurur ki, əs-sıdq, həmçinin la ilahə illallah şərtlərindən bu kəlmə deyən sadiq olmalıdır bu kəlməyə. Yəni mənası, yəni sidqin əks mənası, yəni bu kəlməni yalandan deməməlidir. Bu kəlmə yalanlı deyənlər kimlərdir əsasən? Münafiqlər. Münafiqlər, onlar zahirən iman göstərərlər, amma batinən iman gətirməzlər. Və söhbət gedir xalis münafiqlərdən. Və burada müəllif gətirir ki, əs-sidqu munafiqil kəzib əl-məni minən-nifəq və dəlilü-sidq. Və sonra müəllif sadiqliyi barədə ayələr gətirir və həmçinin münafiqlərdən də gətirəcək. Allah təala buyurur ki, əlif-ləm-mim أحسب الناس أن يتركوا أن يقولوا آمنا وهم لا يفتنون ولقد فتنا الذين من قبلهم فليعلمن الله الذين صدقوا وليعلمن الكاذبون ويا كاذبين وليعلمن الكاذبين وسورة بيقول شو باش كايدا قال تعالى ومن الناس من يقول آمنا بالله وباليوم الآخر وما هم بمؤمنين يخادعون الله والذين آمنوا وما يخدعون إلا أنفسهم وما يشعرون في قلوبهم مرض فزادهم الله مرضا ولهم عذاب أليم بما كانوا يكذبون. Və sonra müəllif 2 ayədən sonra hədis gətirir. Buxari Müslim rivayət edir Muaz ibn Cəbəldən. Deyir ki, radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, "Mə min əhəd yəşhədu ən la ilahə illallah və ənə Muhammədən əbduhu və rəsuluhu sidqan min qabli min qalbihi illə harramallahu alənnar." Deməli, dördüncü şərt bu kəlməni qəlbən sadiq demək. Yəni, yalandan deməmək. Yalan olsa, şək olsa və s. bu sayılmır bu kəlmə. Sayılsaydı, münafiqlərə fayda verərdi. Ona görə müəllif burada 2 ayə gətirir və Şeyx Ubeyd də Rahimahullah burada Bağavinin təfsirindən gətirir. Əlif ləmmim əhəsibən nəs. Yəni, Allah təala buyurur ki, elə fikirləşməsinlər ki, insanlar hələ belə yaradılıb. Ən yutraku, yəni hələ belə yaradılıb. İmtihansız. Yox, deməli, Allah təala yaradıb, imtihana çəkilir insanlar. Bu dünya imtihandır.
Amenna ve hum la yuftanun. Ve müminler de elif çilleşmesinler ki deseler ki biz iman getirdik, daha fitne olmayacak bize. Beş dolar sonra hiç de olmayacak. Yani iman o demek değil ki sen imtihana çekilmeyesen. Ama imtihana çekilir. Ve imtihan yani bela değil. Yaxşılıq da imtihandır. Yaxşılıq da imtihandır. Ona göre imtihan cürbəcürdür. Həm çətin, həm yaxşı. Bəzi insanlar elə başa düşür ki, bela ancaq imtihandır. Yox. Əgər heç də olmasa, sən imtihandasan. Yenə özünü necə aparacaqsan? Kasıbçılıq imtihandır, varlıçılıq imtihandır və s. Sağlam olmaq imtihandır, xəstə olmaq imtihandır. Və müəllif burada buyurur, Allah subhanahu teala hər kəsi imtihanı çəkir. Malına, nəfsinə, yəni münafiqlərlə möminləri ayırmaq üçün. Bilsinlər, kimdir münafiq, kimdir mümin, hər kəsində mükafatını vermək üçün. Sadiq ilə yalancını ayırmaq üçün. Ona görə Allah subhanahu teala əmirlər verib, nəhlər verib. Bunlar hamısı imtihandır, Allah teala əmirləri də imtihandır. Və Allah teala buyurur, وَلَقَدْ فَتَنَّ الَّذ۪ينَ مِنْ قَبْلِهِمْ Sizdən öncəkiləri də imtihanı çəkdik. Yəni, İmam Baqavi buyurur, yəni peyğəmbərləri, möminləri, elələr var, əzab verdilər, öldürdülər. فَلَيْعَلَمَنَّ اللّٰهُ الَّذ۪ينَ صَدَقُوا Yəni, Allah subhanahu teala onunla göstərəcək kimlərdir? Sözlərində sadiq, imanlarında sadiq. وَلَيْعَلَمَنَّ الْكَذِب۪ينَ Və göstərəcək ki, kimlər imanlarında yalancıdırlar. Və bu imtihandır. Və həmçinin sonra başqa ayda getirir. وَمِنَ النَّاسِ مَنْ يَقُولُ اَمَنَّ بِاللَّهِ وَبِالْيَوْمِ الْآخِرِ Elə insanlar var ki, deyirlər, Allah'a inandıq, mələklər, qiyamət gününə inandıq. وَمِنَ النَّاسِ مَنْ يَقُولُ اَمَنَّ بِاللَّهِ وَبِالْيَوْمِ الْآخِرِ وَمَا هُمْ بِمُؤْمِنِينَ Allah Teala deyir, Allah ki, onlar iman getirmiyiblər. Əslində, iman getirir. Ne üçün? Yalandan deyirlər, sidqən demirlər, qəlbdən. Yalandan deyirlər. Deməli, dil kifayət deyil, görürsünüz. Ona görə iman, Əhlüsünnə vəl-Cəmaə buyurur, dillə demək, qəlblə təsdiqləmək, əməllə göstərməkdir. İman babudur. Əməl imandandır. Və Allah təala burada müəllif Allah təalanın başqa ayəsini gətirir. Buyurur, وَمِنَ النَّاسِ مَنْ يَقُولُ آمَنَّ بِاللَّهِ وَبِالْيَوْمِ الْآخِرِ وَمَا هُمْ بِمُؤْمِنِينَ يُخَادِعُونَ اللَّهَ وَالَّذِينَ آمَنُوا وَمَا يَخْتَمُونَ إِلَّا أَنْفُسَهُمْ Onlar gör ki, aldadırlar Allahı və ya möminləri. Lakin ancaq özlərini aldadırlar. Özlərini aldadırlar. وَمَا يَشْعُرُونَ Onlar elə hiss eləmirlər ancaq. فِي قُلُوبِهِمْ مَرَضٌ فَزَادَهُمُ اللَّهُ مَرَضًا Yəni, bu dünyada olan qəlbi xəstədir və Allah təala o xəstəliyi artırar bu dünyada. وَلَهُمْ عَذَابٌ أَلِيمٌ بِمَا كَانُوا يَكْذِبُونَ Onlar yalancı olduqlarına görə onlara ağrılı əzab var. O da nədir? Ahirətə. Ahirətdə. Və sonra müəllif burada, rahimahullah, deməli, hədis gətirir. O da Buxari Müslimlə, Muaz ibn-i Cəbəl deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu ki, kim ki sizdən biri biz, La ilahe illallah, desə ki, La ilahe illallah, şahid deyilsə ki, La ilahe illallah, Muhammed, doğrudan Muhammed, abduhu və rasulu, sidqan min qəlbi, qəlbinə sidqan onu desə, illə harramallahu aləl-nar. Allah təala ona cəhənnəmi haram edər. Cəhənnəmi haram edər. Belə hədislər bundan qabaq da keçib. Kim ixlasla desə, kim yəqinlə desə, alimlər bu hədislərdən götürür bu şərtləri. Bu hədisdə də gəliyoruz, Buxari Müslimdir. Kim sidqən desə, qəlbi ilə sidqən, sadiq olsa bu kəlməyə, qəlbi ilə sadiq olsa, əlhamdülillah, yəni bu onu göstərir ki, qəlbə əməl mühümdir. Dil yox, qəlbə əməl mühümdir. Və başqa, buna oxşar rivayətlər çoxdur. Ənəs, radiyallahu anhu, Ənəs ibn-i Məlik, Damam ibn-i Thəlibə rivayətində o vaxt gəlir, deyir ki, ya Rasulallah, mənə İslamdan bildir. Deyir ki, bəs gündə 5 vaxt namaz. Deyir, yaxşı, bu nə eləsəm? Bəsdir. Yox, sorun, oruc. Deyir, bu nə eləsəm, bəsdir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem hər dəfə də deyir, illə mən tatavva. Yəni, bir də əlavə nəsə eləsən nafilələrdən. Sonra axırda deyir, nə? Deyir ki, bunu eləyəcəm, bunları eləyəcəm, başqa heç eləməcəm. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, deyir ki, əgər sadiq olsa sözündə necət tapacaq. Xilas olacaq. O başqa rivayətdə gəlir ki,
Eğer sadık ol sözünde daxil olacak cennete. Yani sadıklık mühimdir. Hatta sadıklık insanlar arasında da mühimdir. Yalan yalancılığı kabul etmir insan. Sadıklığı xoşlayır. Allah subhanahu teala necə fikir versəz, necə özünə münasibət bizdən istəyir, həmçinin bizim öz aramızda da o cür münasibət istəyir. Bizim o öz aramızdadır ki, biz sadık olaq bir-birimizlə, ixlaslı olaq, elmli olaq, sevək bir-birimizi. Məhəbbət, çünki gələcəyindir, ləyəli həmşətlərindən də biri məhəbbədir. Allahdan qorxaq, Allahdan yəqinli olaq, imanımızda kamil olaq, ona doğru gedək. Necə Allah-Taala necə özünlə münasibət təmiz istəyir, bizi də istəyir ki, biz də öz aramızda yəni təmiz olaq, qardaşlar. Və Allah-Taala belə buyurur da, ayədə necə keçdi? Ahirətdə وَلَهُمْ عَذَابُنَ عَلِيمٌ بِمَا كَانُوا يَكْتِمُونَ Onlara da ahirətdə əzab var, ağrılı əzab var. Ne üçün? Çünki cəza əməlin mükafatıdır, cəza əməlin nəticəsidir. Onlar bu dünyada düzgün iman gətirmədilər. Yalandan la ilə illallah dedilər. Ona görə münafıqlər fayda verməyəcək. Fayda verməyəcək. Münafıqlər kafirdir. Lakin zahirən müsəlmanlar sayılsa da, amma onlar mümin sayılmır, müsəlman sayılmır. Zahirən sadəcə müamilə müsəlman kimi olunur. Amma onlar əslində kafirdirlər. Və qiyamətdə Allah subhanahu teala necə buyurur? Cəhənnəmin dibində yanacaqlar. Və həmçinin qardaşlar, qəlbə əmələ necə görsənilir? Qəlbə əməl mühümdir. Qəlbə əməllərə necə nail olaq? Elmlə. Birinci bilməliyik. Qəlbə əməllər nədir? Yəqin. Yəqin nədir? İxlas nədir? Şəkdən necə qutarmaq olar? Şübhələrdən necə qutarmaq olar? Sidq nədir? Sidqə aparan yollar. Yalancılığa aparan yollardan. Bunlar öyrənməklə, əlhamdülillah, arxayın ola bilərsən, rahat, biraz. Hər şey qayıdır, qardaş da elmə. Elm mühümdir. Yəni, təbii ki, bu cahillər belə bu cür əsaslardan məhrumdurlar, bilmirlər. Heç bəzilən soruşsun, lə ilə hənlənə deyə bilməyəcək ərəbcə. Öyrətmək lazımdır. Öyrətmək. O da bizim boynumuzdadır. Bizim boynumuzdadır. Təbii ki, bu lə ilə biz demirik, kim bu şərtləri bilməsə, daxil olacaq cəhənnəmə. Yox. Ola bilər, hətta namaz qılanlar. İndi məsələn, biz bunu oxuyuruq, lə ilənin şərtlərin. Ola bilər, bir aydan sonra sən isim lə ilənin şərtlərin deyə, ola bilər, 5-in deyəsən, 4-in deyəsən, yadından çıxıb. Lakin o demək deyirsən, qutardırsan, işin bitdi, cəhənnəmliysən, yox. O bilməmək, o demək deyil, cəhənnəmliysən. O var, qəlbində var o. Deyəcəksən, bəs ki, ha, var. Bəs ki, ha, var qəlbində, var. Aynındır. Lakin kim öyrənir, gözəl. Kim öyrənir, gözəl. Sonra müəllif burada, Şeyx Hubeyd də burada faydalar gətirir ayələrdən, hədislərdən. Sonra 5-ci şərti keçir. O da əl-məhəbbə. Əl-məhəbbə, inşallah məhəbbə qalsın. Gələn dərsimizə orada məhəbbədən oxuyarıq. Lə-ləhlə deyən həmçinin şərtlərindən də biri gəri məhəbbə, yəni sevə. Bu kəlməyə sevə, bu kəlməyə deyənləri sevə. O, inşallah gələn dərsdə danışaq o barədə. Allah subhanahu teala bizə işin faydalandırın etsin. Amin.